Salam, mənim adım Bəxtiyardır. Mən hal-hazırda Google'da baş yazılım mühəndisi, yəni software engineer vəzifəsində işləyirəm. Bugün sizə riyaziyyat haqqında, riyaziyyatın niyə bizə lazım olduğunu və niyə riyaziyyat məktəblərdə, nəinki Azərbaycanda, tüm dünyada doğru şəkildə keçirilmir, onun haqqında danışmaq istəyərdim. Riyaziyyat belə bir şeydir ki, məncə hər insan bir növ riyaziyyatla məşğul olmalıdır. Çünki riyaziyyat istifadə eləməsən də, yəni riyaziyyatçı olmasan belə, riyaziyyat beyni çox inkişaf etdirir. Və niyə inkişaf etdirir? Bu suala cavab vermək üçün biz başa düşməliyik, əsl riyaziyyat nədir? Çünki insanların məktəbdə gördüyü riyaziyyat, yəni riyaziyyat adlı biliklər, onlar əsl riyaziyyatdan, yəni ali riyaziyyatdan çox fərqlidirlər. Bəzi insanlar fikirləşir ki, riyaziyyat rəqəmlərə aid nəsə bir elmdir. Amma reallıq belədir ki, riyaziyyat rəqəmlərlə çox uzaq bir əlaqədədir. Riyaziyyat hərflər, riyaziyyat simvollar üzərində qurulmuş bir elmdir. Çünki riyaziyyatın təməli, riyaziyyatın əsası məntiqdir. Yəni, biz məktəbdə gördüyümüz mövzular, onlar çox utilitar bir funksiya daşıyır. Bizə 11 il ərzində öyrədirlər ki, rəqəmləri necə əlavə eləyə bilərsən, çıxa bilərsən, hansısa sənə bir tapşırıq verir, onu necə həll eləməlisən, qrafikləri necə çizirsən. Amma insan başa düşmür ki, bunların hamısı riyaziyyatdan, əsl riyaziyyatdan uzaqdır. Əsl riyaziyyat hansısa məntiqi fərziyyələr üzərində qurulur. Yəni, riyaziyyatçının işi odur ki, o hansısa bir fərziyyəyə baxır və fikirləşir. Bu doğrudur yoxsa yanlışdır? Doğru olduğunu fikirləşirsə, bunu isbat etməyə çalışır. Ya da ki, onun səhv olduğunu göstərməyə çalışır. Ayrı bir məsələ var ki, əvvəlcə də dedim ki, bu rəqəmsal riyaziyyat, əsl riyaziyyat deyil, amma onu da məktəbdə doğru düzgün şəkildə eləmək mümkündür. Sadəcə olunmur. Yəni, mənim fikrimcə müəyyən riyaziyyatın hissələri var ki, onları məktəbdə keçmirlər, amma keçməlidir. Xüsusən, mən fikirləşirəm ki, məktəblərdə statistika və ehtimal nəzəriyyəsi keçirilməlidir. Niyə? Daniel Kahneman adlı bir Nobel mükafatçısı vardı və o psixoloqdur və öz çox ünlü olan, çox məşhur olan kitabında, kitabın adı Thinking Fast and Slow, yəni tez və yavaş fikirləşmək, o kitabda insanların kognitiv səhvlərindən danışır. Yəni, bu insan öz həyatını nəyə həsr edib? Onu göstərməyə çalışıb ki, insanlar fikirləşsələr ki, onların fikirləşmə qabiliyyəti həmişə düzdür, həmişə doğrudur, həmişə doğru bir sonuca uğrayır. Əslində, bunlar reallıqdan çox-çox uzaqdırlar. İnsanın fikirləşmə qabiliyyəti iki sistemdən ibarətdir. Sistem 1, çox tez fikirləşən, amma heç dəqiq fikirləşməyən bir sistemdir ki, məsələn, otda bir pələngə bənzər bir şey görürsənsə, birbaşa fikirləşəsən ki, o pələng deyil, reaksiya verəsən, qaçasın. Sistem 2 isə bizim doğrudan da məntiqlə, dillə əlaqəli bir sistemdir. O, insana doğrudan da doğru sonuca çatmağa, ulaşmağa bir yol verir. Problem ondadır ki, insanların çoxusu, əksəriyyəti 99% sistem 1-i istifadə edir və hansısa yəni, emosiyalara görə hansısa bir sonuca çatır və fikirləşir ki, bu doğrudur, halbuki heç vaxt fikirləşmir ki, bu nə qədər doğrudur. Kitabda 100-dən çox, yəni insanın peşə kariyerası vaxtında toplanılmış nümunələr var ki, göstərir ki, insan necə nəyisə hesablamağa çalışanda səhv hesablayır. Və statistika ya da ehtimal nəzəriyyəsi elə ona görə vacibdir ki, insan bu statistikanın təməllərini biləndə o başa düşür ki, sən bu hesablamalar məsələsinə necə yaxınlaşmalısın. Və bu hesablamalar, bu abstrakt hesablamalar deyil, yəni hər gün qarşılaşdığımız, hər gün qərar verdiyimiz məsələlərdə bizə kömək eləyə bilər. Çünki sən bilsən ki, doğrudan da hansısa bir hadisənin ehtimalı aşağıdırsa, ona əsasən doğru strategiya qura bilərsən. Onu bilməsən isə, sən həddindən artıq ya riskli, ya da kifayət qədər risk almayan bir strategiyaya başqoşa bilərsən.